Dünən də danışdıq, sırağa gündə danışdıq, 2 gün əvvəl də danışdıq və təbii ki, 14 yaşlı o yeniyetmə hal-hazırda xəstəxanadadır deyilənə görə sosial şəbəkələrdə çəkdiyi qeyri-etik videolarla gündəmə gələn Əli Afiyədinin xəstəxanadan fotosu yayılıb və Əli Afiyədinin anasının nəzarəti altında xəstəxanada müalicə alır, görüntülər çəkilib, paylaşılıb dəyərli izləyicilər. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, valideynin iştirakı ilə yetkinlik yaşına çatmayan şəxsin sağlamlıq vəziyyəti nəzərə alınaraq müvafiq xəstəxanaya yerləşdirilməsi təmin olunub. Qeyd eləyək ki, Azərbaycan Ali Sovetinin sədr mavini, daha sonra isə prezidentin müşaviri olan mərhum Afiyəddin Cəlilovun nəvəsi 2009-cu il təvəllüdlü Əli Afiyəddin 9-cu sinif şagirdidir. O metroda, avtobusda qeyri-adekvat hərəkətləri edərək videolarını paylaşıb, son olaraq isə bir yaşlı qadını qucağına alıb narahat etməsi ilə bağlı video paylaşılandan sonra izləyicilər tərəfindən tənqid edilib. Və təbii ki, dünən biz bu barədə səhər saatlarında elə danışdıq və dedik ki, niyə yaxınlarının, atasının, yaxınlarının üzr videosu yoxdur? Bunu bir kasıb etsəydi, bunu bir yiyəsiz, bir yetim adam etmiş olsaydı, dərhal bütün nəslindən, nəcabətindən üzr istətdirəcəydilər dedik və təbii ki, özünü gözlətmədi bu reaksiyada. Artıq Afiyəddin Cəlilovun atası, amma eyni zamanda da Afiyəddin Cəlilovun oğlu bu mövzu ilə bağlı dəyərli izləyicilər öz açıqlamasını verib, daha dəqiq desək, demək, öz üzrxahlığını da edib. Mən istəyirəm ki, o üzrxahlığın konkret olaraq detallı şəkildə demək, səsli videosunu izləyək. Nihat Cəlilov, Afiyəddin Cəlilovun atası üzrxahlıq edir cəmiyyətdən. İzləyək dəyərli izləyicilər. Məsələ ilə bağlı bir müraciət edirəm. Son zamanlarda olan bu hadisələr təbii ki, bizim ailəmizi çox sarsındırdı. Mənim oğlum elədiyi bütün bu hərəkətlərə görə kiməsə mənəvi toxunubsa, mən bir onun atası olaraq hamıdan üzr istəyirəm. Ona görə ki, bu yeni yetmə uşaqda hələ 13-14 yaş var və onda qeyd eləmək istəyirəm ki, Afiyəddin bugünləri Bakı şəhərin bir tibb müəssisələrin birində bir müalicəsini davam edətdirir, birinci gündən artıq oradadır və hamıya anlayışa görə təşəkkür edirəm. Bəli, dəyərli izləyicilər, bu da üzrxahlıq demək səsidir, videosu deyil, amma səsidir, sözü gedən şəxs, atası bu mövzu ilə bağlı üzrxahlığını eləyib. Amma mən ilk gündən etibarən də demişdim ki, sözü gedən yeni yetmənin demək, xəstə olması ilə bağlı mənim hər hansı bir şübhəm yoxdur. Çünki o xəstəlik deyil, o sadəcə olaraq bildiyiniz tərbiyəsizlikdir. Yəni, bu məsələdə də onu suçlamaq, onu günahlandırmaq mənə bir qədər həm də ədalətli görünmür. Uşaqlar ailələrinin güzgüləridir, uşaqlar ailələrinin məhsuludur. Bir uşağı, bir ailənin necə olduğunu görmək və bilmək istəyirsinizsə, o uşağın davranışına, tərbiyəsinə, cəmiyyətdə özünü aparmasına, təhsilinə fikir vermək kifayətdir. Təbii ki, bəzən oddan kültə örüyür, bəzən isə belə deyək də, necə deyərlər, təbiətdir, övladlarda dincəlir və s. Bu cür misalları mən də bilirəm, fərqindəyəm, amma mən o uşağın xəstə olduğunu, psixoloji xəstə olduğunu düşünmürəm. Mən sadəcə olaraq, mən öz aləmim, mənim üçün o uşaq sadəcə olaraq ərköyün, bir çox hallarda, belə deyək də, yox deməyə, yox eşitməyə öyrəşməmiş, bir qədər də dəcəl, yəni mən biraz şirin deməyə çalışıram, dəcəl və bir qədər də valideyn tərəfindən, belə deyək də, çox əzizlənmiş, ona görə də qudurğanlıq edən bir uşaq təəssüratı yaradır məndə. Amma xəstəliyi varsa, amma gerçəkdən də psixoloji problemləri varsa, Allahdan şəfa diləyirəm və bu məsələnin də bu cür qapadılmasını arzulayıram. Çünki bu məsələlər uzanmamalı, lazımı məcraya qədər böyüməli, sonra isə öz həll yolunu tapmalıdır, dəyərli izləyici.